bərabərlik hüququ var, diskriminasiyaya məruz qalmamaq hüququ var, diskriminasiya qadağası var. Bununla bağlı isə biz deyirik ki, dövlət həmçinin özü diskriminasiya etməməlidir, amma eyni zamanda dövlət əlverişsiz vəziyyətdə qalan sosial qrupların inkişafı üçün özlərini inkişaf etdirmələri, onların fürsət bərabərliyi üçün tədbirlər görməlidir, addımlar atmalıdır. Azərbaycanda LGBT icmanın qarşılaşdığı ən təməl problem tanınma problemidir. Tanınma problemi deyəndə biz nəyi nəzərdə tuturuq? Yəni tanınma problemi LGBT icmaya nə cür problem yarada bilər? Yəni insanlarda sual yarana bilər ki, nədir bu tanınma problemi? Onsuz da hamımız vətəndaşıq. Hamımız vətəndaş kimi konstitusiya tanıyır və hamımız vətəndaş kimi hüquqlarımız bərabərdir. Amma bu belə deyil. Bu da nə ilə bağlıdır? Birincisi, LGBT icmanın ilk növbədə qarşılaşdığı problem odur ki, onlar digər vətəndaşlardan, yəni vətəndaşların əksəriyyətindən fərqli olaraq öz ailələri və icmaları tərəfindən bir növ qəbul edilmirlər. Yəni bir növ ailə və icma dəstəyindən məhrum edilirlər. Bu bir. Və bunun nəticəsində isə insanlar ailə və icma dəstəyini görməyəndə bu nə ilə nəticələnə bilər onlar üçün? İlk növbədə onlar yaxşı təhsil almayasıdırlar, öz belə deyim, yeniyetməlik dövründə, uşaqlıq dövründə və daha sonra isə özlərini yaxşı təhsil ala bilmədikləri üçün digər vətəndaşlara, yəni uşaqlara və yeniyetmələrə tanınan bir çox imkanları onlara tanımadığı üçün onların şəxsi inkişafı təmin olunmayasıdır. Və bu tanınmama probleminin digər bir aspekti isə ondan ibarətdir ki, tək ailə və icmalar yox, həmçinin dövlət də üzünü çevirir. Nəyə görə? Çünki bir çox dövlət məmurları, dövlət qulluğunda, xidmətində işləyənlər və yaxud da formal olaraq dövlət qulluğu sayılmayan müəllim, məktəb, bağça və digər qurumlar. Bu qurumlarda olan şəxslər də LGBT icmadan olan yeniyetmələrə, uşaqlara və eləcə də yetkin şəxslərə münasibətdə davranışları ortadadır. Yəni onlar da stereotiplə, minimum stereotiplə, amma diskriminasiya ilə davranırlar. Belə olan halda, yəni ki, biz nə görürük? Bu icmaya aid olan şəxslər, öz kimliyinə görə LGBT kimlikli şəxslərin qarşılaşdıqları bu problem onunla nəticələnir ki, onlar həyata 1-0, 2-0, 3-0 geri başlayırlar. Və geri başlayanda onların artıq, yəni həyata geridə başlayan, yəni bərabərsizliklə başlayan şəxslərin nəyə ehtiyacı var məntiqi olaraq? Onların əlavə təminatlara ehtiyacı var ki, o fərqi arada bağlaya bilsinlər. Və o fərqi bağlamaq üçün də dövlətlərin hal-hazırda, yəni mədəni dövlət dediyimiz, sivil dövlətlər adlandırdığımız dövlətlərin istifadə elədikləri bir kateqoriya var. Əlverişsiz sosial qruplar, əlverişsiz vəziyyətdə olan sosial qruplar müxtəlif formada Azərbaycan dilinə tələffüz edilir. Qısacası əlverişsiz sosial qruplar. Və LGBT icma həyata şanslar etibarilə, imkanlar etibarilə geri başladıqları üçün onlar da əlverişsiz sosial qrupdular. Yəni dövlət onların məruz qaldığı bu diskriminasiyanı, cəmiyyətdən gələn diskriminasiyanı aradan qaldırmalıdır. Yəni onlara bu imkanları yaratmalıdır, fürsət bərabərliyini yaratmalıdır. Təbii ki, fürsət bərabərliyi nə ilə yaradılır? Sosial siyasət vasitəsilə yaradılır və yaradılmalıdır. Amma bunun üçün, yəni əlverişsiz sosial qrup sayılmaq üçün dövlət ilk növbədə bu qrupu, bu sosial qrupu əlverişsiz sosial qrup kimi tanımalıdır. Ənənəvi olaraq Azərbaycan dövləti əlverişsiz sosial qrup kimi əlilliyi olan şəxsləri tanıyır. Onlara münasibətdə müxtəlif təminatlar nəzərdə tutulur. Düzdür, indi bu ayrı məsələdir ki, o təminatlar praktikada nə dərəcədə reallaşdırılır, amma tanıyıb, bu praktikanı kənara qoyub deyirik, tanıyıb və onlara münasibətdə bir sıra təminatları həyata keçirilir. Amma LGBT icma belə deyil. Yəni LGBT kimliyi olan şəxslər belə deyirlər. Onlar dövlət tərəfindən tanınmayıbdılar əlverişsiz sosial qrup kimi və onların həyatda məruz qaldıqları, yəni geridən başlama məsələsini, öz günahları olmadan geridən başlama məsələsini dövlət aradan qaldırmır. Sırf kimliklərinə görə, insanların onlara qarşı stereotipləri olduğu üçün onlar həyata geridən başlayırlar və bu halda dövlət bunu aradan qaldırmaq üçün onları əlverişsiz sosial qrup kimi tanımalıdır. Bu da sual yaradılana bilər ki, dövlət niyə belə eləməlidir? Çünki bu dövlətin pozitiv öhdəliyidir. Bütün dövlətlərdə, yəni mədəni dövlətlərdən bəhs edirəm, sivil dövlətlərdən bəhs edirəm. Sivil dünyanın, beynəlxalq hüququ tanıyan dövlətlərin öhdəliklərindən biri budur ki, onlar bərabərlik hüququnu həyata keçirməlidirlər. Bərabərlik hüququnda, yəni hüquqda yaratdığı öhdəliyə biz pozitiv öhdəlik deyirik hüquqşünaslar. Pozitiv öhdəlik deyəndə burada pozitiv sözü, yəni müsbət mənasında, yaxşı mənasında deyil. Pozitiv yəni ki, təmin etmək öhdəliyi var. Yəni dövlət ya hüquqlara müdaxilə etməməlidir, buna neqativ hüquqlar deyirik. Yəni müdaxilədən çəkinməlidir. Misal üçün, ifadə azadlığıdır, toplaşma azadlığıdır. Biz deyirik ki, xüsusi zərurət olmasa dövlət bu hüquqlara müdaxilə etməməlidir. Amma bir də bərabərlik hüququ var.
diskriminasiyaya məruz qalmamaq hüququ var, diskriminasiya qadağası var. Bununla bağlı isə biz deyirik ki, dövlət həmçinin özü diskriminasiya etməməlidir, həm də özü diskriminasiya etməməlidir, amma eyni zamanda dövlət əlverişsiz vəziyyətdə qalan sosial qrupların inkişafı üçün özlərini inkişaf etdirmələri, onların fürsət bərabərliyi üçün tədbirlər görməlidir, addımlar atmalıdır. Bu da sosial siyasətlə mümkündür. Sosial siyasət özünü təhsildə göstərə bilər. Yəni təhsil sektorunda göstərə bilər ki, bu əlverişsiz sosial qrup və ya digər əlverişsiz sosial qrupların üçün müəyyən addımlar atsın. Yəni onların təhsildən yayındırılması halları varsa, təhsilə çatımlıqlarla bağlı çətinliklər varsa bunlardan qaldırsın. Amma daha çox sosial təminat tədbirlərindən biz bunu görməliyik ki, müxtəlif formada maddi imkansızlıq, iqtisadi fürsət bərabərliyinin olmaması bunlar dövlət tərəfindən aradan qaldırılmalıdır. Amma Azərbaycanda LGBT icma belə bir tanınmaya malik olmadığı üçün onda nədir? Bu tanınma olmadığı üçün onlara münasibətdə bu təminatların heç biri, yəni sosial təminatlar, yəni sosial müavinətlər olsun, ünvanlı dövlət sosial yardımı olsun və digər təminatlar. Azərbaycanda sadəcə qanunvericilikdə iki yerdə icma ilə bağlı, LGBT icma ilə bağlı, LGBT kimliyi ilə bağlı tanınma var. Biri gender bərabərliyi, kişi-qadın bərabərliyi təminatları haqqında qanundadır. Orada seksual qısıtlamaya anlayış verilibdir və seksual qısıtlamanın sadəcə insanların ənənəvi mənada bioloji cinsinə görə yox, həmçinin cinsi yönümünə, yəni seksual orientasiyasına görə baş verə biləcəyi qeyd olunubdur və qeyd olunubdur ki, bu cür, yəni həm cinsinə, həm də cinsi yönümünə, yəni seksual orientasiyasına görə şəxslər seksual qısıtlamaya məruz qalırlarsa, onlara münasibətdə dövlət hüquqi təminatlar təmin etməlidir, yəni onları qorumalıdır. Amma məsələ ondan ibarətdir ki, seksual qısıtlama anlayışı həmin adını qeyd etdiyim gender bərabərliyi təminatları haqqında qanunda sadəcə əmək hüquq münasibətlərinə və mülki hüquq müqavilələri yaranan əmək hüquq xarakterli münasibətlərə aiddir. Yəni iş yerinə aiddir bir növ. Və Azərbaycanda biz bilirik ki, onsuz da bunun özü də tətbiq edilmir. Yəni hətta qadın, yəni sözün ənənəvi mənasında, yəni bioloji qadınlara münasibətdə seksual qısıtlama halları kifayət qədər çoxdur. Bu endemik hal xarakteri daşıyır. Yəni ki, praktikanın bir hissəsidir. Yəni praktikada adi bir şeyə çevrilibdir, çox təəssüf ki, və belə də mövcud olur və bununla bağlı dövlət onsuz da tədbir görmür. Bu bir yana dursun. Amma eyni zamanda burada LGBT icmanın hüquqlarını tanıyıbdır. Yəni bu kimliyə görə də diskriminasiya məsələlərini tanıyıbdır. Amma bu məsələlərin bir çoxu Azərbaycanda əmək hüququ sektoru kifayət qədər rəsmiləşdirilmədiyi üçün, bu sahədə işçilərin hüquqları təmin olmadığı üçün, o cümlədən LGBT kimliyinə malik şəxslər də əmək hüquqlarını, o cümlədən seksual qısıtlamaya qarşı hüquqlarını təmin edə bilmirlər. Daha ağır vəziyyət mülki hüquq münasibətlərdədir. Yəni Azərbaycanda şəxslər ya əmək hüququ münasibətlərinə işləyirlər, işçi işə götürən kimi, ya da mülki hüquq müqavilələr bağlayırlar və ona uyğun olaraq öhdəliklər yerinə yetirirlər. Mülki hüquq müqavilələrdə isə vəziyyət daha ağırdır. Yəni burada heç bir rəsmiləşdirmə demək olar ki, yoxdur. Yəni biz bu yaxınlarda Bolt və Uber işçiləri hansı ki müəyyən qədər güya rəsmiləşdirmə aparılıbdı o işlərdə, onların etirazlarından gördük ki, yəni onların heç bir təminatları yoxdur. Ağır əmək şəraiti altında işləyirlər və bir növ istismar, əmək istismarına məruz qalırlar. İndi bu vəziyyətin mövcud olduğu bir vəziyyətdə biz nə dərəcə deyə bilərik ki, Azərbaycanda LGBT kimliyi olan şəxslərin seksual qısıtlamaya qarşı hüquqları tanınıbdır. Amma reallıqda bu yoxdur. Ona görə də bu tanınma icmaya üçün heç bir nəticə doğurmur. Bu bir. İkinci bir tərəfdən Azərbaycanda digər bir qanunvericilik aktı HIV-lə mübarizə haqqında qanundur. HIV-lə mübarizə haqqında qanunda ifadə belədir, bu ifadə mənə aid deyil. Seksual azlıqlar xüsusi risk qrupu kimi nəzərdə tutulubdur ki, onların HIV-ə yoluxma ehtimalı daha çoxdur. Yəni bu dövlətin qanununda nəzərdə tutulandır. Mənim dediyim deyil, mən sadəcə təsbit edirəm. Və orada xüsusi risk qrupu deyəndə nəzərdə tutulan budur ki, bu qruplara münasibətdə HIV-ə qarşı mübarizə aparılanda xüsusi diqqət göstərilməlidir. Mən müəyyən qədər bu sahəni araşdırmağa çalışmışam. Bu sahədə müəyyən qədər digər Azərbaycan qurumlarına nisbətdə, Azərbaycanda tibb sektorunda olan qurumlara nisbətdə müəyyən təcrübə var, xüsusilə beynəlxalq dəstək olubdur. Amma hələ də arzu olunan səviyyədə deyil. Yəni ki, hələ də arzu olunan səviyyədə deyil bu sahədə atılan addımlar. Və bir də ki, Azərbaycanda Ədliyyə Nazirliyinin qəbul etdiyi bir təlimat var. O isə cinsiyyət dəyişdirmə əməliyyatları baş verdikdə və ya indiki beynəlxalq adından adaptasiya əməliyyatları baş verdikdə şəxslərin şəxsiyyət vəsiqələrinin daha doğrusu doğum haqqında şahidnamələrinin onun əsasında isə şəxsiyyət vəsiqələrinin dəyişdirilə biləcəyini nəzərdə tutubdur. Burada isə bir dolaylı tanınma var.
Bu aktlar xaricində bəlkə də bir neçədən bu cür təlimat, misal üçün başqa qurumlarda da, məsələn, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində mövcud ola bilər. Orada da misal üçün sənədlərin dəyişdirilməsinə bağlı. Amma bunların xaricində Azərbaycanda LGBT kimliyi rəsmi olaraq tanınmır. Hətta bu məsələdə dövlət susmağa üstünlük verir. Yəni dövlət bu sualla qarşılaşanda ki, sizdə LGBT hüquqlarla bağlı nə problem var? Dövlətin reaksiyası budur ki, bizdə belə bir problem yoxdur. Ona görə də uzun sözün qısası Azərbaycanda sadaladığım qanunvericilikdən göründüyü kimi bir məhdud qismən tanınma var, amma bu qismən tanınma ümumi təminatlar gətirmədiyi üçün, xüsusilə də sosial təminatlar, sosial siyasət və sosial hüquqlar məsələlərində təminatlar gətirmədiyi üçün LGBT icma bir çox belə deyim də sosial təminatlardan məhrum olur. Bunlar isə bayaq da qeyd elədim, sosial müavinətlər sahəsində, ünvanlı dövlət sosial yardımı sahəsində, az təminatlılıq sahəsində biz bilirik ki, icmadan bir çox şəxslərin vəziyyəti, məsələn mən praktikanı bilirəm, hüquqi yardım göstərmişəm, maddi vəziyyəti çox ağırdır. Amma onlar az təminatlı kimi tanına bilmirlər. Onlar tanına bilmirlər. Çünki Azərbaycanda ümumiyyətcə az təminatlı ailə və ya az təminatlı şəxs kimi tanınmaq çox çətinləşdirilibdir. Ümumi dövlətin sosial siyasəti ilə bağlı bu cür tanınma çox çətindir. Və bu halda da bayaq qeyd etdiyim kimi icmanın da əlverişsiz qrup kimi tanınmaması olduğu üçün bu halda vəziyyət daha acınacaqlı olaraq qalmağa davam edir. Yəni dövlət bu sahədə heç bir, yəni icmanın fürsət bərabərliyini yaratmaq üçün, onların qarşılaşdıqları sosial əngəllərin aradan qaldırmaq üçün öz pozitiv öhdəliklərini yerinə yetirmir. Azərbaycan Konstitusiyasında bərabərlik hüququ nəzərdə tutulubdur və orada bir siyahı sadalınır ki, hansı hallarda Konstitusiyanın 25-ci maddəsinin 3-cü hissəsində hansı əsaslar nəzərdə tutulur ki, bu əsaslara görə diskriminasiya qadağandır. Və bu siyahıda da LGBT kimliyi konkret olaraq göstərilməyibdir. Yəni orada o siyahıda 95-ci ildə o siyahı tərtib olunub, düzdür, Konstitusiya bir neçə dəfə dəyişiklik olunubdur, hətta həmin maddəyə dəyişiklik olunubdur, amma gender kimliyi ilə, cinsi orientasiya ilə bağlı məsələ orada nəzərdə tutulmuşdur. Düzdür, Azərbaycan Konstitusiyasına görə Konstitusiyadakı insan hüquqları Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrə uyğun həyata keçirilməlidir və Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq müqavilələrdən biri də Avropa İnsan Hüquqları Konvensiyasıdır və konvensiyanın 14-cü maddəsi yenə bizim konstitusiyaya uyğun olaraq bərabərlik hüququnu nəzərdə tutur və diskriminasiya qadağasını nəzərdə tutur. Orada isə siyahı bizdən fərqli olaraq belə deyim də qapalı siyahı deyil. Orada siyahı açıq siyahıdır. Yəni genişləndirilə bilən siyahıdır. Və Avropa Məhkəməsi, Avropa İnsan Hüquqları Məhkəməsi, Avropa İnsan Hüquqları Konvensiyasının 14-cü maddəsinə uyğun belə bir şərh eləyibdir ki, gender kimliyi və cinsi orientasiyada bərabərlik hüququ çərçivəsində nəzərdə tutulur və onlar diskriminasiyaya qarşı müdafiə olunan qrup, sosial qruplardan biridir. Və Azərbaycan Konstitusiyası da bu Konstitusiyanın 12-ci maddəsində nəzərdə tutulan ki, Azərbaycanda insan hüquqları Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq müqavilələrə uyğun tətbiq edilir. Bu o mənaya gəlir ki, Azərbaycan da Avropa İnsan Hüquqları Konvensiyasına nəzərən LGBT kimliyini tanıyır beynəlxalq hüquqa öhdəlik kimi. Amma bunun praktik implementasiyası üçün nəyə ehtiyac var? Bunun praktik implementasiyası üçün bu konstitusiyon, hətta konstitusiyon səviyyədə mümkün deyilsə, bir qanun səviyyəsində tanınmalıdır. Ən azından bir antidiskriminasiya qanunu qəbul edilməlidir və orada əlverişsiz qrupların siyahısı göstərilməlidir və onların münasibətdə dövlətin görməli olduğu neqativ və pozitiv öhdəliklər, yəni hansı hallarda dövlət müdaxilə etməkdən çəkinməlidir, hansı hallarda isə təmin etməlidir məsələləri nəzərdə tutulmalıdır. Bir də icbari tibbi sığorta məsələsi var, hal-hazırda aktuallaşdı. Əvvəllər əhalinin sağlamlığının qorunması haqqında qanundan Azərbaycan universal tibbi xidmət göstərdi. Yəni praktikada nə cür icra olunur, ayrı məsələ. Yəni Azərbaycanda ödənişsiz tibbi xidmət nəzərdə tutulmuşdu əhalinin sağlamlığının qorunması haqqında qanunlar. İndi artıq universal, yəni ki, dövlət bunu təmin etməlidən icbari tibbi sığorta ilə solidar sistemə keçmişik. Solidar sistem odur ki, yəni pulun bir hissəsini, yəni belə deyim, praktik dildə, el dilində desək, pulun bir hissəsi vətəndaşdan çıxmalıdır icbari tibbi sığorta ödənişlərindən, digər hissəsini isə dövlət müəyyən etməlidir. Yəni belə bir sistemə keçirilibdir. Bu sistemdə də biz baxanda görürük ki, yəni LGBT icmanın öz ehtiyaclarına uyğun olaraq məsələlər nəzərdə tutulmayıbdır. Misal üçün Azərbaycanda cinsiyyət dəyişdirmə əməliyyatlarına bağlı Səhiyyə Nazirliyinin bir dənə bəyanatı var və deyilir ki, o məhz icbari tibbi sığorta ilə bağlı nəzərdə tutulan tibbi müalicə və müayinələrin siyahısı və əməliyyatların siyahısı var, uzun bir siyahıdır. O siyahı istinad eləyərək deyilir ki, bu əməliyyat Azərbaycanda həyata keçirilə bilməz. Nə ödənişli, nə qismən ödənişli, nə ödənişsiz. Bu da ciddi problemlərdən biridir. Bu da sosial təminat korpusuna daxildir. Yəni bir dənə qalır pensiya
məsələsi əmək pensiyaları. Əmək pensiyalarına bağlı 3 qrupda, yəni ailə başçısını itirməyə görə, yaşa görə və əlilliyə görədir. 50 ilə bağlı pensiyalar aydın məsələdir ki, 50 olan şəxslərlə bağlıdır. Yaşa görə Azərbaycanda hal-hazırda bu qaldırılıb 65 yaş. Ailə başçısını itirməyə görə də, yəni ki, kiminsə ailə başçısı vəfat etdiyi hallarda çox spesifik hallarda baş verir. Yaxşı, onda belə bizim qarşımıza nə çıxır? Bizim qarşımıza çıxan odur ki, təhsil sahəsində spesifik təminatlar yoxdur. Heç seksual qısnama ilə bağlı da addımlar atılmır. Onu indi kənara qoyaq da, o dövlətin başqa bir öhdəliyidir. Sosial təminat korpusuna qayıtsaq, sosial təminat korpusunda sosial müavinətlər, ünvanlı dövlət sosial yardımı, məşğulluq və bir də icbari tibbi sığorta. 4 dənə əsas sahədir. Bir də bunu da əlavə olaraq qeyd edim ki, mənzil təminatı, o da Azərbaycanda, yəni dövlət hesabına mənzil təminatı, sosial kirayə müqavilələrinin bağlanması, onda bir 5-ci istiqamət kimi nəzərdə tutulur. Bu 5 istiqamətin heç birində nəinki vətəndaşların özünün də, yəni belə deyim də, ümumiyyətcə bu xidmət, bu sahələrdə, bu kateqoriyalara düşmək, dövlət bürokratizmindən keçib müəyyən addımlar atmaqda ciddi problemləri var. Belə olan halda 2 qat diskriminasiyaya məruz qalan LGBT icması da bu xidmətlərdən, bu sosial təminat korpusundan yararlana bilmir. Amma bununla yanaşı, biz bilirik ki, cəmiyyətlər sadəcə dövlətlərdən ibarət deyil. Cəmiyyətlərdə vətəndaş cəmiyyəti adlandırdığımız bir aktivizm olur. Bu Azərbaycan cəmiyyətinə də xasdır. Yəni cəmiyyətin bütün işlərini dövlətlər görmür. Dövlətlər müəyyən öz pozitiv öhdəliklərini yerinə yetirməlidir, amma eyni zamanda vətəndaş cəmiyyətdə ölkədə olan problemlərə, o cümlədən əlverişsiz qrupların məruz qaldıqları çatışmazlıqları aradan qaldırmaq istiqamətində addımlar ata bilərlər. Bunu isə etmək üçün vətəndaş cəmiyyəti dövlət tərəfindən bu işləri etməyə imkan verilə biləcək şərait də olmalıdır. Azərbaycanda çox təəssüf ki, vətəndaş cəmiyyəti bunları edə bilmir. Çünki dövlət vətəndaş cəmiyyətinin maliyyələşməsi istiqamətində ciddi məhdudiyyətlər qoyubdur. Yerli maliyyələşmə yoxdur, yəni yerli və kütləvi grassroot maliyyələşməsi yoxdur. Eyni zamanda da xarici maliyyələşmə ilə bu defisiti aradan qaldıra bilirdik. Bu defisiti aradan qaldıra bilmirik, çünki 2014-cü ildən bəri Azərbaycan hökuməti bu defisiti aradan qaldırma imkan yarada biləcək xarici maliyyələşməyə imkan vermir, onu kifayət qədər məhdudlaşdırıbdır və sadəcə hal-hazırda kiçik həcmli qrantlarla, xidmət müqavilələri bağlamaqla yardımlar etmək olur. Bu yardımlar isə icmanın bu yardımlar o qədər cüzi, o qədər aşağıdır ki, yəni kiçikdir ki, onlar icmanın qarşılaşdığı qat-baqat problemləri aradan qaldıra bilmirlər. Nəticədə Azərbaycanda diskriminasiya var, Azərbaycanda tanınma yoxdur, dövlət tərəfindən tanınma yoxdur, dövlət pozitiv öhdəliklərini yerinə yetirmir və yekunda da dövlət həmçinin pozitiv öhdəliklərini yerinə yetirməməklə yanaşı vətəndaş cəmiyyətinə də imkan yaratmır ki, onlar icmaya dəstək versinlər, icmanın inkişafını təmin etmək istiqamətində addımlar atsınlar. Yəni qürur ərzində Azərbaycanda LGBT icmanın vəziyyəti bundan ibarətdir.